44 günlük müharibənin sonunda bir bəyanat imzalandı və bu bəyanata əsasən ermənilər Kəlbəcər, Laçın və Ağdamı müəyyən bir qrafik ərzində boşaltmaq məsuliyyətindədirlər. Sizcə bu proses sona qədər uğurla davam edəcəkmi və müharibə bununla da bitibmi? Mən düşünürəm ki, tək Kəlbəcər, Laçın və Ağdamı yox, yəni bu imzalanan bəyannamədə şərhinə görə, mənim şərhimə görə, belə deyək də, mənim anladığıma görə tək o 3 rayonda deyil, həmçində Xocalıdan, Xocavənddən, Xankəndindən və Ağdərədən bütün erməni silahlı qüvvələri çıxmalıdır, tərk eləməlidir oraları. Yəni burada Azərbaycanın Dünya Birliyi tərəfindən tanınan əraziləri daxilində əli silahlı bir erməni belə qala bilməz. Fərqi yoxdur, bu özünü Arsağın əsgəri elan eləyə bilər və yaxud da ki, Ermənistan ordusunun nümayəndəsi elan edə bilər. Azərbaycanın bizim bildiyimiz və beynəlxalq aləmin tanıdığı ərazisi daxilində əli silahlı bir nəfər erməni belə ola bilməz, olmamalıdır və biz bunu həm Rus məramlarından tələb eləyəcəyik, bu müqavilənin belə deyək də tələbi kimi olar o Xankəndi, Xocalı və Xocavənddə, Ağdərədə təmin edirlər, həm də digər ərazilərdə olmamalıdır. Burada Türk sülh məramları, Rus sülh məramları və Azərbaycan Respublikası Milli Ordusunun nümayəndələri ola bilər. Qalan əli silahlı kimsə bu ərazilərdə qala bilməz və təbii ki, müharibənin bu bəyannaməyə görə aktiv fazası bitmiş elan olunur, yəni müharibə getməməlidir. Tural bəy, ATƏT Minsk qrupunun həmsədrlərindən biri olan Fransa bu gün Dağlıq Qarabağdakı ermənilərə humanitar yardım üçün bir fond yaradır və Dağlıq Qarabağda yaşayan separatçıları maliyyələşdirir. Sizin fikriniz var, ATƏT Minsk qrupunun həmsədri olan bir dövlət və Fransa kimi bir əhəmiyyətli bir dövlətin bu adımı atmasının səbəbi nədir və Azərbaycan tərəfi nə etməlidir? Təbii ki, səbəb məlumdur. Fransa ümumiyyətlə 30 il ərzində ATƏT-in Minsk qrupunun həmsədri olduğu müddətində, 30 ildən biraz az olsa da, heç vaxt bir tərəf və tərəfsiz mövqe tutmayıb. Hər zaman Fransadakı erməni lobbisinin dəstəyini qazanmaq naminə, həm də ola bilər ki, belə deyək də, indi xristiyan təəssüb keçdiyi naminə, nəyinsə naminə, hər zaman haqsız olan Ermənistan mövqeyini tutub dəstəkləyib və bugün də onu davam elətdirir. Və artıq biz Fransanın ATƏT-in Minsk qrupunun həmsədirliyindən uzaqlaşdırılması haqqında vəsatət qaldırmalıyıq. Ümumiyyətlə isə götürəndə, biz nəzərə alsaq ki, artıq reallıqlar dəyişib, artıq dünənə qədər məğlub statusunda olan Azərbaycan bugün qalib statusundadır. Dünənə qədər qalib statusunda olan Ermənistan bugün məğlub statusundadır. Dünənə qədər bütün bu Qarabağ tənzimlənməsindən süni şəkildə kənarda saxlanılmış Türkiyə artıq bu problemin aktiv iştirakçısıdır, həllinin aktiv iştirakçısıdır. O zaman artıq ATƏT-in Minsk qrupunun fəaliyyətinə ehtiyac qalmadığını düşünürəm. Yəni, yeni şərtlər artıq o ATƏT-in Minsk qrupunu fəaliyyətsiz, yəni belə deyək, gərəksiz eləyir və biz artıq bu qrupun fəaliyyətindən imtina eləməliyik və artıq, belə deyək də, bu ATƏT-in Minsk qrupu və Ermənistan-Azərbaycan konfigurasiyası öz əhəmiyyətini itirib. Artıq Rusiya, Türkiyə, Azərbaycan və Ermənistan 2+2 belə deyək bir formatı formalaşır və artıq biz bu formata daha çox adaptə olmalıyıq, nəinki ATƏT-in Minsk qrupu və yaxud da nə bilim digər qurumlar. Qeyd etdiyiniz Səmin o 2+2 qruplaşmasına, yəni bu formatına qarşı hər hansı bir sanksiyalar gözlənilmir və nəzərə alsaq ki, bir Hollandiya modeli də oldu. Mən inanmıram o hansısa bir sanksiyalar filanlar, çünki nə Rusiya, nə Türkiyə belə deyək, elə dövlətlərdən deyil ki, onlara sanksiyalarla müdaxilə təsir eləmək olsun. Zaten Türkiyədə, Rusiyada illərdir haqsız olaraq sanksiyalara məruz qalırlar. Amma əslində, Avropada, Amerikada gördük, əgər bu məsələdə sanksiya ilə, hədə qorxu ilə danışarsa və yaxud da tərəflərə nə isə dirətməyə çalışarsa, oyundan kənarda qalacaq, necə ki qaldılar. Və mən səhv eləmirəmsə, bugün Türkiyə tərəfinin bir bəyanatı oldu. Belə bir bəyanat verdilər ki, bizim sülh məramların Qarabağda təmsil olunması dolayısıyla NATO-nun orada təmsilçiliyi deməkdir. Yəni, belə bir məna çıxdı. Mənə belə gəlir ki, artıq Qərb və Amerika Türkiyə vasitəsilə regionda təmsilçilik
təmsil olunmanı qəbullanıb və ən doğru yolda budur. Çünki Amerika 10 min kilometr kənardan gəlib Qarabağda problem həll eləyən deyil və yaxud regionu Türkiyədən yaxşı tanımır və yaxud Azərbaycana daha çox təsir imkanları yoxdur, nəinki Türkiyənin. O baxımdan sanksiyalar tətbiq eləmək filan kimi əməllərdənsə daha çox Türkiyə vasitəsilə proseslərdə iştirak, yəni belə deyək, qurucu, dağıdıcı, destruktiv yox, konstruktiv tərəfdən iştirak eləməyi seçmək daha məqbul olardı. Rusiyada kimi məlum məsələdir. Rusiya kimisə təzyiq eləməsi inandırıcı deyil. Əksinə, Türkiyə-Rusiya münasibətlərinin yaxınlaşması bu məsələdə Rusiyanın da nisbətən daha obyektiv mövqe tutmağını stimullaşdırıb. Türkiyə sülh məramlarının Qarabağda olmasını Azərbaycan tərəfinə qazanacaq? Bu, yəni ümumiyyətlə nə qazanmalıdır? Türkiyə ordusu biz öz ordumuz hesab edirik. Biz zaten bir millət ki dövlət və bunu damarlarımıza, qanımıza qədər yaşayırıq. Hər bir Azərbaycan vətəndaşı da bunu belə bilir və Türkiyə ordusunun sülməramlı şəkildə o münaqişə bölgəsində olması ən azından Rusiya sülməramlılarının orada olması məsələsini balanslaşdırır və yarana biləcək Azərbaycan vətəndaşları arasında yarana biləcək gərginliyi nisbətən azaldır və həm də Rusiyaya bir mesajdır ki, burada heç də daimi və yaxud da burada böyük xəyallara qapılmaq lazım deyil. Burada bir missiya icra edir və bu missiyanın zamanı var, vaxtı var. O missiya bitdikdən sonra siz də biz də regionu tərk eləməliyik. Çünki bura başqa bir suveren dövlətin ərazisidir. Turan Bey, bugün Rus mətbuatı yazır ki, Xankəndində yaşamış ermənilər bir böyük bir miqdarda, təxminən 7000-ə yaxın erməni Xankəndinə geri qaytarılıb Rus sülməramlarından müşayiəti ilə. Qarabağda erməni hansı şərtlə yaşamalıdır? Bilirsiniz, Qarabağda erməni, əgər Azərbaycan Respublikasının erməni əsilli vətəndaşımız, Azərbaycan Respublikasının qanunlarını, konstitusiyasını, onun ərazi bütövlüyünü tanıyacaqsa və o Azərbaycan Respublikasının vətəndaşlığını qəbul eləyəcəksə, onun pasportunu qəbul eləyəcəksə, heç bir separatçı addımlar atmayacaqsa, dövlətə qarşı çıxmayacaqsa, digər millətlər necə yaşayırsa elə də yaşayacaq və heç bir üstünlüyü də olmamalıdır, heç bir aşağılanmağı da indi hüquqi baxımdan olmamalıdır. Yəni, məncə amma belə deyək, əgər biraz dərindən düşünsələr, rahat olmaq istəsələr, burada yaşamasalar daha yaxşıdır. Geçsin Ermənistanda yaşasınlar. Çünki xalqımız onlara qarşı Xocalını törədən və yaxud da ki, illər ərzində onları terror eləyən bir millətlə təbii ki, bir günə barışa bilməz, barışmayacaq da bu insani hisslərə ziddir. Amma əgər kimlərsə barışacaqsa və əli bugünə qədər Azərbaycanlı qanına bulaşmayıbsa, hər hansı bir Azərbaycana qarşı terror fəaliyyətində bulunmayıbsa, adi digər vətəndaşlar kimi o da yaşayacaq. Zaten bugünə qədər elə rəsmi elan olunana qədər minlərlə erməni var. Hətta Arutunyan deyilən o müdafiə nazirinin bacısı Kürdəmirdə çox rahat şəkildə yaşayır. Yəni, xüsusi bunlara nə imtiyaz veriləcək, nə də xüsusi bunlar sıxışdırılacaq. Yəni, adi vətəndaşlar kimi yaşayacaq o həddə qədər ki, heç bir Azərbaycan dövlətçiliyinin əleyhinə heç bir addım atmasınlar. Milli Məclisin deputatı Əhliman Əmraslanov belə bir açıqlama yaydı ki, Rusiya sülh məramları olmasa da Qarabağda sülh olmayacaqdır. Bu fikrinə razısınız yoxsa necə? Valla Əhliman müəllim yaxşı həkimdir, tibb işçisidir. Mən məsləhət bilərdim ki, yəni tibdən danışsa daha məsləhət, həm də biraz yaşlaşıb, yəni hər məsələyə fikir bildirməsin. Yəni o Oqtay müəllimin bir tövsiyəsi var idi. Mən hazır ki parlament üzvlərinin böyük əksəriyyətinə o tövsiyəni verirəm ki, hər suala cavab verməyin. Yəni hər jurnalist görəndə danışmağa cəhd eləməyin. Çünki özünüzün rəhbər seçdiyiniz, yəni sizin partiyanın rəhbəri olan prezidentin bəyanatlarının əleyhinə çıxış edirsiniz. Yəni, bu bəyanat o deməkdir ki, Azərbaycan ordusunun heç bir rolu olmayıb. Yəni, orada minlərlə biz şəhid vermişik, qazimiz var, Rusiya sülh məramları olmasaymış, nəsə olmazmış. Əhliman müəllimə tövsiyəm odur ki, nəvələrimlə oynasın, daha biraz təqaüd vaxtıdır. Tural bəy, eyni zamanda Azərbaycan məmurlarının bir sıra açıqlamaları da, hərəkətləri də və Lənkəran olayı da cəmiyyətdə bir sıra qıcıq yaradır. Dövlət başçısı qeyd edir, Qarabağda heç bir muxtariyyətdən, statusdan söhbət edə bilməz və atasının qəbri, muzeyi, Şuşada dağıdılan Polad Bülbüloğlu bir açıqlama yaymışdı ki, ermənilərə ən yaxşı halda mədəni muxtariyyət verilə bilər. Prezidentin bu çıxışı ilə əks fikir söyləyən səfir sizcə
bunu öz fikir kimi səsləndirmişdi, yoxsa o da bir sifariş idi? Əslində bu hakimiyyət daxilində zamanında formalaşdırılmamış dövlətçilik, dövlət idarə etmə mexanizminin olmamasının bir mənada göstəricisidir ki, baxın, fikir verin, adətən düzdür, yeni gənclər də var, olan ümumiyyətlə dövlətçilik yoxdur, amma köhnələr də var ki, yəni bu artıq dövlətçilik mexanizmi yoxdur deyə hərəsi ağlına başına nə gəlir danışırlar. Yəni biz baxın, müxalifət olaraq özümüzü çəkirik qoyuruq kənara. Yəni ölkə başçısı bir söz deyir, onun partiyasından seçilən millət vəkili başqa söz deyir. Ölkə başçısı bir söz deyir, onun təyinatla böyük bir dövlətə səfir göndərdiyi diplomat başqa söz deyir. Yəni burada heç sizin bizim deməyimizə də əsas yoxdur. Burada əslində iqtidar öz daxilində də təmizləmə aparmalıdır. Mən bu ifadəni demişəm, tez-tez deyirəm və buradan da bu gün təkrarlayıram ki, İlham Əliyev ki bəyan elədi ki, biz erməniləri iti qovan kimi qovacağıq və Azərbaycan əskəri də onu qovdu. Mən düşünürəm ki, bu gün Azərbaycan iqtidarında da iti qovan kimi qovulmalı məmurlar var. Yəni oturduqları kreslodan qovulmalıdırlar. İndi mən indi Polad Bülbüloğlunu bu məsələyə aid eləmirəm, amma Polad müəllimə də məsləhətim odur ki, təqaüdə çıxsın və Şuşadakı o atasının ev muzeyinin təmir işlərindən məşğul olsun, siyasi bəyanatlardan da kənar dursun. Yəni, daha faydalı iş görmüş ola bilər. Yəni, keçmişinə görə Allah razı olsun. Bugün artıq biz hər zamanın, hər yaşın özünün bir işi var. Geçsin işinlə məşğul olsun. Yəni, incəsənət demək istəyirəm. Yəni, Rusiyada diplomatik sahədən, diplomatlıqdan anlayışı olan və Rusiyanın nə olduğunu, Azərbaycanın nə olduğunu, cəmiyyətin nə olduğunu, siyasətin nə olduğunu bilən insanlar səfir təyin olunmalıdır deyə düşünürəm. Yəni, təsadüfi insanlar və yaxud da kimisə oğludur, kimisə xalası oğludur, kimisə bibisi oğludur və yaxud da hansısa xanəndənin müğənninin oğludur deyə artıq diplomat təyin eləmək olmaz. Yəni, artıq çaxır satanları, mahnı oxuyanları, nə bilim, maşın kirayə verən diplomatları geri çağırıb olan yerinə əsil əziyyət çəkmiş savadlı, bilikli insanları o dövlətlərə səfir göndərmək vaxtıdır.